Salam, bugünkü video dersimizde 10 sualın izahına bakacağız. Birinci sualımız yine Həndəsədən başlayırıq. Hava şəraiti biraz uyğun olmasa da mən başlayacağım. Çünkü her şeyi quraşdırmışam artık. Bizə deməli bir kub verilmişdir. Biraz şəkilləri səliqəsiz çəkərəm, eybi yoxdur. Amma izah edəcəm. Deməli bizə bir kub verilmişdir. Və bu kubun tilinə paralel olan bir, buradan YF parçası keçir. YF parçası keçir. Bunlar birləşdirilmişdir. Buradan bir müstəvi keçir. Gördüyünüz kimi buradan bir müstəvi keçir. Və bu müstəvi nə edir? Bu kubu iki dənə cismə ayırır. Bir dənə üçbucaqlı prizmaya, oturacaqlara düzbucaqlı üçbucaqlı prizmaya, bir dənə də başqa bir figura, belə deyək, ayırır. Bizdən də bu figurların həcmlər nisbətini soruşur. V1 bölünsün, V2-ni soruşur. Deməli, və bizə nə verilib? Bura deyir ki, x-dir, bura 3x-dir. Bu bizə şərtə verilib. Deməli, kubun tili nə oldu? 3x oldu. Bağışlayın, kubun tili nə olacaq? 4x olacaqdır. Onda kubun həcmi V kub nəyə bərabərdir? V kub bərabərdir 64x kubu olacaqdır. Bunu bilirik. Bəzi yaxşı, biz bu üçbucaqlı prizmanın həcmini tapa bilirik. Ona V1 deyirəm. V1 bərabərdir. S oturacaq vursun H. Oturacaq nədir? Bura x-dir. Buradakı 3x-dir. 3x-dir yox. 4x-dir burada. Burada 4x-dir. Üçbucaqlı üçbucaqdır. Onda olacaq 2-də 1 vurulsun. X vurulsun nə? 4x vurulsun H. H-dakı elə bu kubun tili olacaqdır. Yəni ki, nə olacaqdır? 4x olacaqdır. Onda bu da bərabər olacaqdır nə? İxtisar getdi. 2, 2 dəfə 4-dən 8. 8x kubu olacaqdır. 8x kubu olacaqdır. Bu birinci cismi, yəni ki, belə deyək də, o müstəvinin oradan ayırdığı birinci cismin həcmi, yəni ki, o prizmanın həcmi olacaqdır. 8x kubu. Və o ikinci yerdə qalan cismin həcmi V2 ilə işarə eləmişəm. V2 bərabər olacaqdır. 64x kubundan 8x kubunu çıxacaq. Burada da qalacaq nə qədər? 50 neçə? 6. 56x kubu qalacaqdır. Bizdən də nəyi soruşurdu? V1-in V2 olan nisbətini soruşurdu. Onda V1 bölünsün V2. V1 nə qədərdir? 8x kubudur. V2 56x kubudur. Bu da olacaq nə? 7-də 1. Görək, yazdıqlarım heç olmasa düşürmü? Belə bir tər düşür, ev yoxdur. Tamam, mən başlamışam. Yarımçıq qoymaram. İstəyir qar yağsın, istəyir boran olsun. Növbəti sual. Bir də vaxt tapdı. Növbəti sualımız, deməli, belə bir, iki dənə çevrə verilmişdir. Ortak xarici toxunanları vardır. Və bura belə, buradan belə üç bucaq. B, A, S. Bura D nöqtəsi, bura Y nöqtəsi, bura K nöqtəsi, buradakı L nöqtəsi. Toxunma nöqtələrdə T, buradakı F nöqtəsi. Deməli, bizə nələr verilir burada? D-yə bərabərdir 3 cm. D-yə bərabərdir 13 cm. Bizə nəyi soruşur burada? İki çevrən, deməli, belə ortaq xarici toxunanları çəkilmişdir. ABC üçbucağın perimetrini soruşur. Baxın, bu iki çevrənin ortaq xarici toxunanları, nədir? Bir-birinə bərabər olacaqdır. Yəni ki, KL də nəyə bərabərdir? KL də bərabərdir, elə 13 olacaqdır, bunu bilirik. Digər tərəfdən biz bilirik ki, bir nöqtədən çəkilən toxunanlar bərabərdir. Məsələn, bura X-dirsə, burada X olacaqdır. Bura Y-dirsə, burada Y olacaqdır. Bura, məsəl üçün, A-dirsə, burada A olacaqdır. Bura B-dirsə, burada eyni zamanda B olacaqdır. Bir nöqtədən çəkilən toxunanlar bərabərdir. Kağız nə hala düşür? Baxın, bir. Nə deyə? Yazacım da. Və mən ABC üçbucağın perimetrini tapmaq istəyirəmsə, mən nəyi bilməliyəm? X plus Y plus A plus B plus, burada bir olsun bir Z. Z-in cəmini mən bilməliyəm. Fikir versək, D-yə nə deyilə X plus Y-dir? Deməli, X plus Y nəyə bərabərdir? 13-ə. KL də nədir? A plus B plus Z-dir. Bu da ki, elə 13-ə bərabərdir. Onda P üçbucaq ABC nəyə bərabərdir? P üçbucaq ABC bərabərdir. 13 üstə gəl 13. Bu da nəyə bərabərdir? 26-ya. Növbəti suala keçək. Növbəti sualımız. Elə yoxdur.
Növbəti sualımız, üçüncü sual belə bir sualdır. Deməli. Buraya 2, burada 2 verilmişdir. Bizdən buranın sahəsini soruşur. Bu rənglənmiş hissənin sahəsini soruşur. Belə deyək də F, Y, A. Belə deyək də bir hissənin sahəsini soruşur. Bu hissənin sahəsini biz necə taparıq? Baxın, bura nə qədərdir? Bu, və bunu da deyim ki, bu elə bil hər hansı bir dairənin, bu BOA var, BOA hissəsi hər hansı bir dairənin 4-də 1 hissəsi verilmişdir. Onda bu dairənin radiusu nəyə bərabərdir? 4-də bərabərdir. Burayla buranı birləşdirsək, burada 90 dərəcə olduğu bizə verilmişdi. Yəni bura 90 dərəcədir. Bura 2, dairənin radiusu 4-ə bərabərdir. Onda bu bucaq neçə dərəcədir? 30 dərəcə. Düzdür. Onda bura nə qədər olacaqdır? Buranı da bilirəm. Mən nəyi tapmaq istəyirdim? Hə, buranı ilə tapaq. YF nəyə bərabərdir? 30 60 90-ın xassəsinə görə onda YF nəyə bərabərdir? 2 kökdə 3-ə. YF bərabərdir 2 kökdə 3-ə. Yaxşı. Mən bax bu dairə sektorun bu dairə sektorun sahəsindən bu O, F, Y üçgənin sahəsini çıxsam, yerdə qalan rənglənmiş hissənin sahəsini tapacağam. Onda yazıram burdan S' bərabərdir. Dedim dairə sektorun sahəsindən burada 60 dərəcədir də. 60 dərəcə. PR kvadratı, PR 4-dür, 4-ün kvadratı 16 bölünsün 360 dərəcə. Vurulsun 60 dərəcə. Düzdür. Çıxılsın nə? Dairə sektorun sahəsindən çıxacaq. Biz nəyi? Bu üç bucağın sahəsi. Üç bucağın da sahəsindəki düzcəli üç bucaqdır. Katetlərini bilirik. 2-də 1 vurulsun 2. Vurulsun nə? 2 kökdə 3 olacaqdır. Onda bu da olacaq. İxsar gedəcəkdir. 6 qalacaq burada. İxsar gedəcək. Burada nə qalacaqdır? 3 qalacaq. 2 ixsar getdi. 8 pi. Çıxılsın, nə qalacaqdır burada? İxsar getdi bunlar. 2 kökdə 3, bu belə də qalacaqdır. Bizdən də elə bu ştrixlənmiş hissənin sahəsini soruşurdu. Deməli, ştrixlənmiş hissənin sahəsi nə qədər oldu? 8 pi, bölünsün, çıxılsın, nə? 2 kökdə 3. Növbəti suala keçək. Qarda video dərs çəkmişdim, yağışda çəkməmişdim, o da oldu. 4-cü sual. 4-cü sualımız belə bir çevrə çəkilib. Sonra bu nədir? Bunun daxilində də bir çevrə çəkilib. Deməli, bizə nələr verilib burada? Kiçik çevrənin radiusu. Kiçik çevrənin radiusu 3-dür. Böyük çevrənin radiusu 5-dir. Və bizdən nəyi soruşur burada? BC bərabərdir suala. BC haradır bura? Bizdən nəyi soruşur? BC-ni soruşur. Bu da ki, A nöqtəsi. Mərkəzləri eynidir. Bunu qeyd edək, mərkəzləri eynidir. Belə bir şəkil. Kiçik çevrənin radiusu 3-dür. Böyük çevrənin radiusu 5 olarsa, bizdən nəyi soruşur? BC-ni soruşur. BC-ni soruşur. Baxın, mərkəzləri eynidirsə, mənim şəklim biraz səliqəsizdir. Buradan bu, hə, bir də şərtdə bizə nə verilib? AB AC-yə bərabər verilib. AB AC-yə bərabər verilib. AB deyir ki, AC-yə bərabərdir. AB AC-yə bərabərdir. Onda mən buradan bu hündürlük çəksəm, gələcək düz bu mərkəzdən keçəcəkdir. Və mən nəyi tapa bilirəm buradan? Hələ ki, heç nə. Mən nəyi bilirəm burada? Kiçik çevrənin radiusu qeyd eləmişəm, böyük çevrənin radiusunu qeyd eləmişəm. Başqa şərt verilmir ki, yox. Bizdən BC-ni soruşur da. Hə. Burada oxşar üçbucaqlar var. Fikir verin bura. Radius toxunana həmişə nədir? Perpendikulyardır. Radius toxunana həmişə nədir? Perpendikulyar. Bu bucağa mən alfa desəm, onda bu bucaq olacaqdır nə? 90 çıxılsın alfa. 90 çıxılsın alfa. Bu bucağa alfa dedim. BA H üçbucağına fikir verin. Bu bucağa alfa deyirəmsə, onda bu bucaq olacaq nə? 90 çıxılsın alfa. Onda belə çıxır ki, bax, bu O nöqtəsi olsun, buradakı olsun bir K nöqtəsi,
Bu K, U, A bucağı da olacaq nə? 90 çıxılsın alfa. 90 çıxılsın nə olacaqdır? Alfa. Bu K, U, A bucağı. Bucaq bucaq əlamətinə görə, biz artıq bu iki dənə rücalı uşağın bir-birinə oxşar olduğunu görürük. Bir uşağın iki bucağı, öbür uşağın iki bucağına bərabərsə, bu uşaqlar oxşardır artıq. Onda yaza bilirəm ki, üç bucaq deməli, nə? A, K, O oxşardır. Üç bucaq, bərabər bucaqları eyni yerdə yazıq, A, K, O oxşardır. Nəyə? A, H, B-yə. Uşaqlar oxşardır. Uşaqlar oxşardırsə, artıq biz burada nəyi tapa bilərik? Nisbəti yaza bilərik. AK-nın. AK nə qədərdir? Baxın, kiçik çevrənin radiusu 3-dür. Bura nə qədər idi? Bura. 3-dür. Bu, buradan bura verilmişdir zaten. 5. Bura 5-dirsə, onda bura nə qədər olur? 4 olur. Da, onu da bilirəm. AK-nın. AK nə qədərdir? 4. AK-nın AH-a olan nisbəti. AH nə qədərdir? Buradan bura nə qədərdir? 6. O da 2 nə qədərdir? 8. Düzdür. 8 olur. Bəli. 8 olur, yoxsa səhv yazdım. Hə, 8. Bu da bərabərdir. AK-nın AH-a olan nisbəti bərabərdir. KO-nun. KO verilibmi? Bəli, KO-nun. KO-nun nəyə olan nisbəti olacaqdır? HB-yə olan nisbəti. HB-yə olan nisbətini yaza bilirəm. Onda çarpaz vursam burada 8-ə 24. HB nəyə bərabərdir? HB bərabərdir 6-ya. Digər tərəfdən mən bilirəm ki, CH da, yəni ki, HC də bərabərdir. HC də bərabərdir 6-ya. Bərabər yanlı uşaqda oturacağı çəkilən hündürlük həm median, həm də tən böləndir. Onda buradan da biz tapırıq ki, BC nəyə bərabər olacaqdır? 12 olacaqdır. Belə. Növbəti suala keçək. Nə gündədir? Növbəti sualımız. Bu həndəsədən elə bil sualımız idi, bitdi. Növbəti sualımız Cəbrdən, 5-ci sualımız Cəbrdən. Cəbrdən 5-ci sualımız belə bir sualdır. Deyir ki, Cəbrdəki suallarımıza baxırıq. Cəbrdəki suallarımız belədir ki, bunu elə buradan yazaram. Bura yaman gündədir. 5-ci sualımız. Deyir ki, kök altında 1-1-1-1 nöqtələr 2N sayda. Çıx 2-2 nöqtələr 2N sayda. Bərabərdir 3-3 nöqtələr N sayda. Deyir ki, olduğunu ispat edin. Deyir ki, bunun buna bərabər olduğunu ispat edin. Bu kök altı ifadəyə fikir verək. Biz bunu necə yaza bilərik? Baxın, bu birlərdən n dənəsini yazıram. N dənəsini ardınca yazıram. 1, 1, nöqtələr, 1. N dənəsi. Çıx. Nə yaza bilərəm? Bunu da. 2 vurulsun, 2 vurulsun. 1, 1, nöqtələr, 1, n sayda. Belə yaza bilərəm. Heç bir şey dəyişməyəcəkdir. Düzdür. Aha, bu da bərabərdir. Bu birlərdən elə bil n dənəsini ayrıca yazıram, cəm kimi yazıram. Yazıram, bax, 1-1 nöqtələr n sayda. Dalınca da yazıram ki, sıfırlar nöqtələr n sayda. Üstə gəlinsin. 1-1 nöqtələr 1 n sayda. Düzdür, üstə gəlinsin. Heç bir şey dəyişmədik. Elə bil 110 üstə gəlinsin, nə deyək? 100 üstə gəlinsin, 11 eyni şeydir də. Çıxılsın. 2 vurulsun, 1-1 nöqtələr n sayda. Bunu belə yaza bilirik. Bu da bərabərdir. Deməli 1-1 nöqtələr n sayda. Onlardan biri gedəcək, biri qalacaq elə bil. Bunu da hələ yazaq. Dalınca da sıfırlar, 0 nöqtələr n sayda. Düzdür. N sayda. Buranı silək. Su deyə hamısı ləfə. Nə gündədir ya? Ləfə nə gündədir? Çıxılsın. Çıxılsın nə olacaqdır burada? Deməli, 1, 1, 1
nöqtələr n sayda. Yaza bilərikmi? Biz yazdıq, hə. Buradan da bu biz nəyi çıxarda bilirik metr xaricinə? Deməli n ondan 2 dənə idi, elə bil bir dənəsi getdi, bir dənəsi qaldı. Bunu da 10 üstündə n dənə 0 nə deməkdir? 10 üstü n deməkdir. Burasını 10 üstü n kimi yaza bilərikmi? Yaza bilərik. Bu da bərabər olacaqdır, elə bil nə olacaqdır? Bu metrcə xaricdə çıxır. 1 1 1 nöqtələr n sayda vurulsun 10 üstündə n çıxılsın bir şəklində. Bu da bərabərdir. Bu da bərabərdir. Nə olacaqdır? 1 1 1 nöqtələr n sayda 10 üstü n-dən 1 çıxanda n sayda idi. Burada da yazmışam da 10 üstü n-dən 1 çıxanda nə qalacaqdır? 10 üstü n. Elə bil məsələn deyirəm ki 2 dənə 0. Buna belədir. Birdən sonra 2 dənə 0 bizə nəyi verir? 100 üst, 100 verir də 10 üstü 2. Onda məsəl üçün 1 çıxanda, 100-dən 1 çıxanda nə qalır? 99. Yəni ki, belə deyək də 2 dənə 9 qalır. İndi burada da neçə dənə 9 qalacaqdır? N dənə 9 qalacaqdır. N dənə 9 qalacaqdır. N dənə 9 qalacaqdır. Bu 9-u da necə yaza bilərik? 3-ün kvadratı vurusun 1, 1, 1 nöqtələr N sayda. Burada da 1, 1, 1 vur var, N sayda var. O 3-ün kvadratı, bu yazaq elə burada, 3-ün kvadratı vurusun 1, 1, 1, 1 nöqtələr n sayda. Bir dənə burada var, bir dənə də burada var. Onları da bir-birinə vuranda elə bunların kvadratı olacaqdır. Elə ümumi olaraq biz bunları bir mötərizədə yaza bilərik. Bir mötərizədə yaza bilərik. Onda 3-ü də ora vuracam. Olacaq 3, 3 nöqtələr 3 n sayda. Təbii ki, bunların da kvadratı. Bu ifadə indi kökün altında olandan sonra ondan biz kök alsak nə qalacaqdır orada? 3, 3, 3 nöqtələr n sayda. Yəni ki, bunun kvadratıdır. Bu ifadəni götürüb o ikinci dərəcə kökün altında yazsaq, orada nə olacaqdır? Kök alınacaq və elə nə qalacaqdır? 3, 3, 3 nöqtələr n sayda qalacaqdır. Bizə də dedik ki, ispat edin ki, bu buna bərabərdir. Biz də ispat elədik ki, bu buna bərabərdir. Bu videoda seçnəm. Amma eynim dəy. Allah ilə durub Allahlıq eləməyəcəm ki. Növbəti sualımız 6-cı sualımız. Deməli 6-cı sualımızda nə deyir? Natural n ədədi üçün 16 üstündə 25-ə bölünür sifət edin. Hə. Deməli belə bir ifadə verilib. Natural n ədədi üçün 6-cı sualımız. Natural n ədədi üçün 16 üstündə n 16 üstündə n üstə gəlinsin. Oh. 10n çıxılsın 1 ədədin 25-ə bölündüyünü deyir, ispat edin. Baxın, riyazi induksiya yolundan ispat edək. Bunu n bərabər 1 olduqda olur nə? 16 üstə gəlinsin. 10 çıxılsın 1, nə ilir? 9, 9, 10, 25, 25-ə bölünür. Görürsünüz ki, 25-ə bölünür. N bərabərdir k üçün bunun doğru olduğunu qəbul edirik. Onda fk bərabərdir nə olacaqdır? 16 üstündə k üstə gəlinsin. 10k çıxılsın 1. Yəni ki, bunu qəbul eləyirik ki, 16 üstündə k üstə gəlinsin, 10k çıxılsın 1, 25-ə bölünür. İndi isə biz n bərabərdir k plus 1 üçün, n bərabərdir k plus 1 üçün bunun doğru olduğunu ispat edəcəyik. Onda fk plus 1 nəyə bərabərdir? Fk plus 1 bərabər olacaqdır. 16 üstündə k plus 1 üstə gəlinsin, 10 vurulsun k plus 1, düzdür, çıxılsın 1. Bu da bərabərdir. 16 üstündə k plus 1 də belə yazaram. 16 vurulsun, 16 üstündə k. Burada 10k ilir. Bunu da necə yazaram? 160k çıxılsın, 150k yazaram. Düzdür. Heç nə dəyişməyəcəkdir. Burada üstə gəl, burada da üstə gəl 10, çıx 1. Nə qalır burada? Ondan bir çıxanda 9 qalır. Onda necə yazaram? Üstə gəl 9 qalır. Üstə gəl 25, hə? Çıxılsın. Və yaxud da çıx 16, çıx 16. Üstə gəlinsin, 25 yazaram. Heç bir şey dəyişməyəcək ki. Yox. Düzdür. İndi burada bir qruplaşdırma aparacaq. Nəyi qruplaşdıracaq? Bunu. Düzdür. Sonra bunu. Bir də ki, burada 16 olmalıdır. Hə, 16. Onları qruplaşdırıram və 16-nı mötərizə xaricinə çıxardıram. 16-nı mötərizə xaricinə çıxartdım. Nə qaldı orada? 16 üstündə k. Üstə gəlinsin, 10k. Düzdür. Çıxılsın, 1 qaldı.
Fasın bir kaldı. Sonra ne kaldı? 150K çıxı, ne diyor, üstə gəlensin 25. 150 çıx 150K üstə gəlensin 25. Oradan da nəyi çıxardıram metrə xaricinə? 25-i çıxarda bilərəm də metrə xaricinə. Üstə gəl 25-dir. Hə. Yaxşı, çıx 25-i çıxardıram metrə xaricinə. Fərqi yoxdur onsuda. 25-i çıxardıram. Burada da 6K çıx 1 qalacaqdır. Səhv eləmədimsə əgər. 6K çıxılsın 1. Nəysə, işim onunla yoxdur. Baxın, bu 16K üstə gəlsin 10K çıxılsın 1-in 25-ə bölündüyünü biz qəbul eləmişik. Qəbul eləmiş ki, 16 üstündə K üstə gəlsin 10K çıxılsın 1 25-ə bölünür. Deməli, birinci toplanan 25-ə bölünür. İkinci toplananı da fikir versək, ikinci toplananın da içərisində 25 vurğu vardı. Deməli, ikinci toplanan da 25-ə bölünür. Onda artıq biz deyə bilirik ki, bu fərq də nədir? 25-ə bölünəcəkdir. Bizə də tələb eləyirdi ki, deyirdi ki, isbat edin ki, bu ifadə 25-ə bölünür. Biz də isbat elədik. Yəqin ki, yazdıqlarımızı oxuya bilirsiniz. Evet, suala keçək. Neyse. 7-ci sualımız. 7-ci sualımız nədir? Hə, ardıcıl deyir ki, ardıcıl 4 natural ədədin hasili 1 ədədin kubu ola bilərmi? Ardıcıl 4 natural ədədin hasili 1 ədədin kubu ola bilərmi? Ardıcıl 4 natural ədədin hasili. Ardıcıl 4 natural ədədi biz necə yazacaq? N, N plus 1, N plus 2, N plus neçə oldu? 3 dənə N plus 3. Oldu mu? 4 tane. Ardıcıl 4 natural ədədin hasili deyir ki, bir ədədin kubu ola bilərmi? Baxaq. Bərabərdir. Bərabərdir. N vurulsun. Bunları vursaq elə bir-birinə. Də vurmuşam burada bizim vaxtımız getməsin. Axırda almışam. Də vurub açmışam. Vaxtım getməsin burada. Onsa lövhə də yaman gündə yazır. N kubu üstə gəlinsin. 6N kvadratı üstə gəlinsin. 11N üstə gələnsinlə 6. Belə bir şey almışam. Bizdən də soruşurdu ki, bizdən də soruşurdular ki, ardıcıl 4 natural ədədin hasili bir ədədin kubu ola bilərmi? Baxın, əgər bir ədədin bir kubu ola bilsəydi, bir ədədin kubu ola bilsəydi, onda bax bu ifadə, bax bu ifadə nə şəkildə olmalı idi? Qısa olaraq yazıram. N kvadratı vurulsun A kubu şəklində olmalı idi. N kvadratı vurulsun A kubu şəklində olmalı idi ki, çünki bir dənə də N-ə vurulacaq, olacaq N kubu A kubu. Yəni ki, o ifadə, belə deyək də, N kvadratı vurulsun A kubu şəklində olmalı idi ki, o da hər hansı bir ədədin artıq kubu saymaq olardı. Amma biz fikir versək bu ifadəyə, bu ifadəyə fikir versək, bu ifadə özü nədir? N-ə bölünmür. N-ə bölünmədiyinə görə, amma görürsünüz ki, bu N kvadratı vursun A kubu şəkli olandan sonra artıq o N-ə bölünəcəkdir. Hətta N kvadratına da bölünəcəkdir. Amma görürük ki, hələ nəinki N kvadratına, bu ifadə heç N-ə bölünmür. Ona görə artıq biz hökm elə bilirik ki, o ifadə, hələ belə deyək də, ardıcıl 4 natural ədədin belə deyək, hasili hər hansı bir ədədin kubu şəklində, ardıcıl 4 natural ədədin hasili hər hansı bir ədədin kubu ola bilməz. Bizdən də bunu soruşurdu ki, ola bilər və yaxud da ola bilməz. Biz də göstərdik. 8-ci sual. 8-ci sual. Bu nədir? Lövhəyə baxın, nə gündədir? Mən belə videoda ses çəkməmişdim. Nəysə. 8-ci sualımız belə bir. Deyir ki, ifadəni sadələşdirin. B bölünsün. A vurulsun. A plus B. Üstə gəlinsin. Az qalıb ki, pencə inəsilim. C bölünsün.
C bölünsün. A plus B üstə vurulsun. A plus B üstə gəlinsin. C üstə gəlinsin. D bölünsün. D bölünsün. A plus B üstə gəlinsin. C vurulsun. A plus B üstə gəlinsin. C üstə gəlinsin. D. Bizə deyir ki, bu ifadəni sadələşdirin. Bu ifadəni sadələşdirin. Baxın, bu kəsirləri ayrı-ayrılıqda baxaq. Biz bu kəsiri necə yaza bilərik? Biz bu kəsiri belə yaza bilərikmi? A vurulsun A plus B. Yuxarıda da A plus B çıx A kimi. Yaza bilərikmi? Doğrudurmu? Heç nə dəyişmədi ki. A-lar işlə olun, B qaldı yenə. Və biz bunu da belə yaza bilərikmi? 1 bölünsün A. 1 bölünsün A. Əldə vura bilmirəm lövhəyə. Çıxılsın. 1 bölünsün A plus B kimi. Yaza bilərikmi? Orta məxrəcə gətirsək, A vursun A plus B, yuxarıda A plus B çıxılsın A, yenə də eyni şey olacaq. Bu getdi. Bunu belə yazırıq. İkinci kəsri də analoji olaraq belə yaza bilərikmi? Elə, nə? Necə yaza bilərəm onu mən? 1 bölünsün, nə? A plus B, A plus B, çıx, 1 bölünsün, A plus B plus C. Yaza bilərəm mi? Yaza bilərəm. Orta məxrəcə gətirəcəm, vuracam yenə, bunu yuxarıda yazacam, bunu da yuxarıda yazacam. A plus B'ler gidecek, yine de ne kalacaktır? C kalacaktır. Düzdür yoksa yok. Bəli, doğrudur. Sonra üçüncü kəsri de, üçüncü kəsri de belə yazabilir mi? Üçüncü kəsri de. Bak, bunu da belə yazabilirim mi? Bir bölünsün, bir bölünsün A plus B, üçüncü kəsri deyirəm. Bir bölünsün A plus B, üstə gəlinsin C, çıx. Bir bölünsün A üstə gəl B, üstə gəl C, üstə gəl D şəklində yazabilirim. Yaza bilərəm. Yenə də sürətdə nə qalacaqdır? Elə D qalacaqdır. Baxın, bu 3 dənə ifadəni, 3 dənə ifadəni, 3 dənə ifadəni nəyirəm? Toplayıram. Çünki bunların cəmini bizdən soruşurdu sadələşdirməyi. Burada oxşar hədləri islah eləsəm, bununla bu gedəcəkdir, bununla da bu gedəcəkdir. Və yekunda nə qalacaqdır? 1 bölünsün A, çıxılsın. Çıxılsın nə qalacaqdır? Bunlar da gedəcək təbii ki. Bizdə bu qalacaq. 1 bölünsün A üstə gəl B üstə gəl C üstə gəl D qalacaqdır. Və orta məxrəcə gətirəcəm. Yenə də orta məxrəcə gətirsəm A vurulsun. A plus B üstə gəl C üstə gəl D. Yuxarıda da, yəni kəsin sürətində də nə qalacaq? Bunda nəyi çıxacam? Bir dənə A-nı çıxacam. Nə qalacaq? B üstə gəl C üstə gəlinsin D qalacaqdır. Belə növbəti sualımıza baxaq. Görək heç düşürmür. 200 ilə də olsa oxumaq olur. Yeri yoxdur. Bu səfərdə bizim videomuz belə olsun. Bu səfərdə qoy belə görsənsin. Neyinək? Bizim bəxtimizə də bugün belə yazılıbmış. Bu 8-ci sualımız idi. 9-cu sualımıza baxaq. Bərabərsizlikdir, ispat edin. Bərabərsizlikdir, ispat edin. Yəqin ki, tabaşir çatar. Tabaşir də çox istifadə olunur. Lövhə sulu olduğuna görə. Deyir ki, bərabərsizliyi neyinir? Bərabərsizliyi ispat edin. Belə bir bərabərsizlik. 9-cu sual. 3 vurulsun. 1 üstə gəlinsin. A kvadratı üstə gəlinsin. A üstü 4. Böyük bərabərdir. 1 üstə gəlinsin. A üstə gəlinsin. A kvadratı, bunun da kvadratı. Bir böyük bərabərdir. Bundan olduğunu ispat edin. Gəlin, bunu sağ tarafa keçirək. Onların fərqinə baxaq. Əgər müsbət olsa, artıq biz deyə bilərik ki, soldakı ifadə sağdakı ifadədən böyükdür. Baxırıq. Deməli, 3, açaqdım mötərcələri. Nə olacaq? 3 üstə gəlinsin, 3A kvadratı, üstə gəlinsin, 3A üstü 4. Düzdür. Bunu bu tərəfə keçirirəm, müxtəsər rümət suruna açıram, buna bir x deyirəm, buna da bir y deyirəm. Çıxılsın, olacaqdır. Birincinin kvadratı, 1 çıx, 2A çıx, nə qalacaq? A kvadratı qalacaqdır.
Birinci ilə ikincinin hasılının iki misli. Çıx yazıram birbaşa iki misli. İki A kvadratını vuracağım bura. İki A kvadratı vururam buna. Çıxılsın. Nə olacaqdır? İki A kubu olacaqdır. Sonra çıx nə olacaqdır? İkincinin kvadratı çıxılsın A üstü 4 olacaqdır. Oxşar hədləri islah eləsək, yekunda nə qalacaqdır? Qoy onları bura yazım. Heç olmasa vaxtımız getməsin. 2 A üstündə 4. Hayda, nə gündə yazıb bu? Çıx 2 A kubu. Çıx 2 A. Üstə gələnsin 2 qalacaqdır. Belə bir şey qalacaqdır. Bunu da biz nə edə bilərik? Parçalaya bilərik. Parçalaya bilərik. Bu 2 A üstü 4-ü necə yazaram? Məsələn, A üstü 4 üstə gələnsin. A üstü 4. Bura 2 A kvadratı əlavə eləyib çıxacam. Və orada qruplaşdırma aparacam. Müxtəsər vurma düsturuna. Yəni ki, İkərlinin kvadratına ayrılacaq 3 dənə ifadə. Bərabərdir birbaşa yazıram. Birbaşa yazıram daha. Deməli, elə bil, A üstü 2 A üstü 4-ü parçaladım. A üstü 4 üstə gəl, A üstü 4 kimi yazdım. Və bura 2 A kvadratı əlavə elədim və çıxdım. Və sonra qruplaşdırma apardım. Qruplaşdırmalarda bunları yazıram. A üstü 4-dən bir dənəsini götürürəm. Çıx 2 A kubu. Çıx 2 A kubu. Üstə gəlinsin. 2 A kvadratı əlavə eləmişəm, çıxmışam. Oradan bir dənə A kvadratını da götürürəm. Bu 1. Bunu götürdüm. Sonra A üstü 4-dən 2 dənədir. Bir dənəsi qalmışdı. A üstü 4. Sonra çıx 2 A kvadratı. Zatən ora mən 2 A kvadratı əlavə eləmişdim. Düzdür. Üstə gəlinsin 1. Üstə gəlinsin 1. Bunu da götürdük. Üstə gəlinsin. Sonra nə qaldı? Deməli, A kvadratı, 2 A kvadratı çıxmışam. Orada 2 A kvadratı əlavə eləmişdim və çıxmışdım. A kvadratlardan birini burada götürmüşdüm. Bir dənəsi qalıb. A kvadratı. A kvadratı. Sonra çıx 2 A qalıb buna. Ona hələ dəyməmişdim. Çıx 2 A. Düzdür. Sonra. Baxın, burada üstə gəl 1 yazdım. Bu 2-ni parçaladım. Orada 1 qaldı. O 1-i də götürüb burada yazıram. Fikir versəz. Bu bərabərdir. Bu nəyin düsturudur? Bu A kvadratı. Düzdür. A kvadratı. Üstə gəlin sin. Bağışlayın. Çıxın. Çıx, çıx. A'nın mötərizə kvadratı deyil ki, birincinin kvadratı, birinci ilə ikincinin hasilinin iki misli, ikincinin kvadratı doğrudur. Üstə gəlinsin, bu nəyin düsturudur? A kvadratı, çıx birin, A kvadratı çıxılsın birin, mötərizə kvadratı deyil ki, bu vəz nədir? Bu da ki nədir? A minus birin mötərizə kvadratıdır, A minus birin mötərizə kvadratıdır. Gördüyünüz kimi, 3 dənə müsbət ifadənin cəmi, biz bilirik ki, 3 dənə müsbət ifadənin cəmi nədir? Sıfırdan böyük bərabərdir. Sıfırdan böyük bərabərdir. Bizdən də soruşurdu ki, ispat edin ki, soldakı ifadə sağdakı ifadədən böyükdür və yaxud da bərabərdir. Biz də onların fərqinə baxdıq, gördük ki, onların fərqi sıfırdan böyük bərabərdir. Deməli, həqiqətən də soldakı ifadə sağdakı ifadədən nədir? Böyükdür. Bu oldu bizim neçənci sualımız? 9-cu sualımız, düzdür. Sonuncu sualımıza da baxaq. Üç lövhə də silinmir. Neyse. Çılmasa belə eləyək. Bəlkə belə düzələr. Hayda, bu nə gündədir? Yoxsa silmir. Buna çare yoxdur. Masa bir sualımız qalıb. Bir sonuncu sualımız da deyək. Bizə deyir ki, müsbət ABC ədədləri üçün, müsbət ABC ədədləri üçün bu bərabərsizliyin doğru olduğunu ispat edin. Müsbət ABC ədədləri üçün bu bərabərsizliyin doğru olduğunu ispat edin. Bərabərsizliyimizi yazaq. Yazaq. Bu da biraz vaxt aparacaq. 10-cu sualımız. Deməli, belə bir bərabərsizlikdir. A üstə gəlinsin B, üstə gəlinsin C. Bunun kubu. Çıx. A kubu, üstə gəlinsin B kubu, üstə gəlinsin C kubu. Böyükdür. Böyükdür. A plus B, A plus B, B plus C, B plus C, A plus C.
Görürsən nasıl oxunur ki? Bir de heç ne görsən verəsin, dur da. Neynir? Bilmir de bu defa. Bir şeydir. Yazmır ya. Defa islandı artık bir şeydir. Tabaşirin eşeği öldü. Neyse. Bizə deyir ki, müsbət ABC ədədləri üçün bu bərabərsizliyin deyir ki, doğru olduğunu ispat edin. Aha. Soldakı ifadəni, soldakı ifadəni müxtəsar vurma düsturu ilə açıram bu birincini. Ondan sonra metrcələri açıram da. Açaq. Buna bir x deyirəm, buna da bir y deyirəm. Olur nə? Birincinin kvadratı. Birincinin kvadratı. Ya bağışın, birincinin kubu. Bu lövbəcə yaxşı yazmıdır, özümdən nə danışım bilmirəm. A plus B'nin kubu üstə gəlinsin. 3 A kvadrat B'dir. 3 vurulsun. A plus B'nin kvadratı B, yəni ki C üstə gəlinsin. 3 vurulsun. A plus B vurulsun C'nin kvadratı. Sonra nə idi? C'nin kubu var idi orada. C'nin kubu. Sonra çıx. Çıx, metrcələr açıram, çıx, A kubu, çıx, B kubu, çıx, nə olacaqdır? C kubu olacaqdır. Belə, oxşar hədləri islah edirəm. Oxşar hədləri islah edirəm. Nələr islah olunur ki burada? Onlar gedir. C kublar getdi. C kublar getdi. Nə qaldı? Çıx, A kubu, çıx, B kubu qaldı. Burada da mənfi bir metrcə xaricinə çıxardıram. Yaxşı. Gəlin burada. A plus B, A plus B, A plus B var mı? A plus B'ni metrcə xaricinə çıxardaq. A plus B'ni metrcə xaricinə indidən çıxardaq. Burada qalacaqdır nə? A plus B'nin metrcə kvadratı. Düzdür. Üstə gəlinsin nə qalacaqdır? 3 vurulsun. A plus B. Düzdür. Və C hara getdi? Bir dənə də C-də qaldı. Üstə gəlinsin. A plus B'ni çıxartdım metrcə xaricinə. 3 C kvadratı qaldı. Düzdür. Sonra çıx. Burada mənfi 1-i çıxarsam metrcə xaricinə, burada da elə bil A plus B qaldı. Gəl onu da çıxardaq da. Burada da elə bil A plus B var burada. Orada da A plus B var. Düzdür. Heç nə görsən belə. Orada da elə bil mənfi 1-i çıxarsam metrcə, gördüm bunu düz açmışam. Hə, doğrudur. Burada da A plus B var. Oradan da gəl A plus B-ni çıxart, elə bir hesab eləyək çıxartsaq. Qaldı orada nə? A kvadratı. Çıx AB plus B kvadratı qaldı. Onda yazıram ki, çıx A kvadratı. Düzdür. Üstə gəl olacaq AB. Üstə gəl B kvadratı idi, çıx B kvadratı olacaqdır. Elə bil hamısında nə edim? A plus B-ni çıxartdım mütərzə xaricinə. Bu da bərabərdir. A plus B. Bunu bildik. Düzdür. Nə qaldı bəs burada? A plus B-nin kvadratı. Mötərzələri də açsaq, mötərzələri açsaq, oxşar hədləri islah eləsək. Mötərzələri açıram, bax, A kvadratı, üstə gəl 2AB plus B kvadratı. A kvadratlar gedəcəkdir. Plus B kvadratıdır, B kvadratlar da gedəcəkdir. Burada nə qalır? 3AC, 3BC, düzdür. Bəs başqa, başqa, burada nəsə əlavə elə bir şey var burada. 3AB, 3BC, 3AC hara getdi? 3AB, 3AC. 3BC, düzdür. Aha, hə, burada da nə var? 2AB var. AB'nin, 2AB o da AB, 3AB olur da, doğrudur. Üstə gəlinsin, 3C kvadratda olacaqdır, bəli. Deməli, bax, burada 2AB var, 2AB var. 2AB o da 2AB, eləcəkdir 3AB, 3AB, düzdür. Sonra 3AC, üstə gəl 3AC. Sonra 3BC, 3BC. Sonra nə qaldı? 3C kvadratı. Düzdür. Belə. Ha, bu da bərabərdir. Bu da bərabərdir. A plus B. Düzdür. A plus B. Sonra burada 3-ü lap metrcə xaricinə çıxardıram buradan. 3-ü metrcə xaricinə çıxardıram. 3 vurulsun A plus B. Burada qruplaşdırma aparıram. A çıxır metrcə xaricinə B plus C qalır. Burada da C-ni çıxardıram B plus C qalır. B plus C metrcə xaricinə çıxır. B plus C metrcə xaricinə çıxır. Burada da qalır nə? A plus C. Məlum məsələdir ki, bu hasil nədir? Bu hasildən böyük olacaqdır. Çünki bu hasil, sonda aldığımız hasil, o sağdakı ifadənin 3 mislidir. Biz də bilirik ki, müsbət ABC ədədləri üçün sonda aldığımız ifadə
buradaki sağdaki ifadədən nədir? Həmişə böyük olacaqdır müsbət ABC ədədləri üçün. Demək dostlar, belə bu qədər bugünkü video dərsimiz də belə. Yəni ki, məndən asılı olmadan hava şəraitə görə bax belə alındı. İndi oradan siz nə oxuya biləcəksiniz, nə oxuya bilməyəcəksiniz də onunla deyə bilmərəm. Əlimdən gələni qədər çalışdım ki, oxuya biləsiniz. Hər şeyi artıq hazır eləmişdim və məcbur edim ki, bu videonu çəkməyə. Çünki birazdan çıxıb Bakıya getməliyəm. Ona görə də vaxtım da yox idi. Amma elə oldu ki, hava şəraiti bizə bu vəziyyəti, şəraiti belə deyək də, bu vəziyyəti bizə yaşatdı. Heç nə. Buna da məşhur. Növbəti videolarda görüşərik. Sağ olun.